Aha geldi polisler. Hal-hazırda həbsdə olan Agün Acın Xalq Cəbhəsi Partiyasının üzvü Agün Hümbətovun həyat yoldaşı Agün Hümbətova etiraz aksiyası keçirir Ədliyyə Nazirliyinin qarşısında 4 gündür həbsxanada həyat yoldaşı acıq aksiyası edir və bununla bağlı o Ədliyyə Nazirliyinin qarşısındadır. Bugün buyurun Agün xanım. Deməli, mən Aygün Hümbətovayım. Gəlmişəm ki, burada yoldaşım Aygün Hümbətov siyasi məhbus, hökumət tərəfdən şərlənib, onu həbs verib uşaqlıq pulu tələb elədiyinə görə. Gəlmişəm, yoldaşım 4 gündə acıq aksiyası eləyir. Gəlmişəm ki, çıxsınlar cavab versinlər ki, nəyə görə evinə zəng eləmir bu adam? Karsa salınıb, acıq eləyən insanı bildiyimiz qədər otaq ayrılır orada. Day karsa salınmır, daha daldan da qapını deyir bağlayırlar, bildiyim qədər elədir. Çünki bundan qabaq mənim yoldaşım 7 gün aksiyası eləmişdi. Aygün xanım, Aygün Hümbətov 4 gündür ki acılıq aksiyası edir. Səbəb nə də acılıq aksiyası edir? Səbəb odur ki, müalicəsi düzgün getmir. Ən başlıca, mən də ona görə çıxmışam. Narahatam çox. Səhətində hansı problemləri var ki, müalicə olunmur? Hansı problemlər var? Üzr istəyirəm böyüklərdən. Onun ayaq yoluna tez-tez getmək böyrəyində. Bunların dediyi diagnoza görə yoldaşım tərtəmizdir. Yoldaşımda heç bir problem yoxdur. Başınıza daş düşsün ki, belə deyirəm sizinki. Əgər başıboş savadsız həkimi deyirəm, ha. Yəni ki, sən bu analizlərin cavabını təmiz eləmişsən ki, mənim yoldaşım niyə şikayətlənir? Bu bir. Yəni ki, bu ucuz dərmanlardan verir, mənim yoldaşım orada zəhərləmək istəyirsiniz. Sabah onun başına bir iş gələcək, kim cavab verəcək? Ay, ora yox, ora yox. Kim cavab verəcək, hə? Yəni, acıq eləyir, evinə zəng eləməlidir. Mənə qaynaq xəttə də deyirlər, pentesiya xidmətlər. Neçə gündür danışa bilmirsiniz? 4 gündür artıq xəbərim yoxdur, valla necədir vəziyyəti. Bu, beynəlxalq təşkilatlar, nə bilim, beynəlxalq qurumlar. Bu, hakimiyyətə niyə sanksiyalar qoymur? Ya qoyulur, əməl olunmur, mən bildiyim qədər, düz mənə elə anlaşmıq. Ya bunlar pul verirlər, əməl olunmur ki, mənim yoldaşım nə qədər həbs olunmalıdır ki, bunun haqqı, hüququ bərpa olunsun da, nə qədər? Yəni, belə olmaz da, verirlər, hakimiyyətdə pulları uğruyur, yığır, polisləri yedizdirir, içizdirir. Hə, salırlar insanların üstünə, bir gəliblər maskallar, çəkin. Üzünüzü nə bağlayırsınız, deyirsiniz? Üzünüzü bunlar niyə bağlayırlar? Hə, polisləri yedizdirirlər, içizdirirlər. Vətəndaş da aksiya hüququnu deyəndə, haqqını tələb eləyəndə tutub aparırlar bölmələrdə. Saatlarla saxlayırlar, saatlarla. Mənim yoldaşım Azərbaycan vətəndaşıdır. İlham Əliyev, buradan sizə səslənirəm. Erməni deyir ki, mənim yoldaşım uşaq pul tələb eləyib də sizdən, düzdür. Bəs ona niyə 10 il həbs vermişsiniz? Uşaqların axırı necə olacaq, hə? Heç vicdanları yoxdur bunların. Necə olur ki, erməni, 3 dənə ermənini, 3 dənə ermənini 10 sutka həbs verdilər, yedizdirdilər, bordadılar, azad elədilər. Humanizmlə danışırsınız. Bəs mənim yoldaşıma niyə eləmədiyi, törətmədiyi cinayətə 10 il həbs vermişsiniz, hə? Niyə də, nəyə görə? Ora yaxınlaşmaq xeyri yoxdur. 2 dəfə getmişəm mən ora. Ərzəni yazırlar, keçən dəfə də gəlmişdim, ərzəni yazırlar, heç bir cavab vermirlər, valla. Boş şeydir, bu ölkədə heç bir qurum işləmir. Ambusmana yığıram, deyir ki, bir aydan sonra gedib maraqlanacaq sənin yoldaşına, başınıza belə daş düşsün, deyirəm. Siz Ədliyyə Nazirliyinin qəbul şöbəsində... Yoldaşıma gözlürlər ki, bir şey olsun da, ac olsun, olsun, onun səhətində problem olsun, ondan sonra. Sonra qırmızı xaça deyirəm, orada nə milləti qoyublar. O da deyir ki, hə, növbə gözləyin, bir neçə aya biz gedib deyib maraqlanacaq. Belə olmaz axı. Pozuluram, xeyir, demokratiya deyil, azad ölkə deyil. Hələ bununla da, buna, hələ bununla azmış kimi də mənə hədə qorxu gəlirlər. Yoldaşımı həbs eləyiblər, azmış kimi mənə hədə qorxu gəlirlər, açıq nömrədən. Gör nə qədər bunlar harınlayıblar. Ki sənə açıq nömrədən, cin nömrədən mənə zəng gəldi, sən İlham Əliyevin adını çəksən, sənin gəlib evdə uşaqlarla başını kəsəcəyik. Özə evdə uşaqlarla deyil, başını kəsəcəyik. Yəni, baxın belə. Aygün xanım, Ədliyyə Nazirliyində 2 dəfə rəsmi qaydada sizin ərzəniz nasıl cavab gəlibdir, nə verilir? Heç nə də gəlməyib, heç nə. Ərzəni yazırlar, sonra da şey edirlər, yola salırlar. Nazirlikdən əsas tələbiniz nədir ki? Nazirlikdən tələbim odur ki, buranın işçisi desin ki, cavab versin ki, nəyə görə ailəsinə qoymurlar zəng eləməyə, acıq elan edib, düzdür. Acıq, öz istəyirlə acıqa başıq yoldaşım. Öz haqqını tələb eləyir. Əgər araşdırmasını istəyirsiniz, içərdə olmalıdır. Qəbul şöbəsində. Qəbul şöbəsində. Qəbul şöbəsində gedirik. Qəbul yeri deyil. Qəbul şöbəsində sizi mən görmək. Ora ged. Mən görmək. Mən görmək. Bilmirəm, amma mən sizi görmək. Gəlmişəm. Ərzəni yazırlar, sonra da yola salırlar. Heç nə. Heç bir cavab gəlməyir. Dünən qaynar xəttən mənə deyidilər pentisiyon xidmətdən ki, sənin yoldaşın hüququ var ki, evə zəng vursun. Bəs niyə yığmır evə? Niyə də, niyə yığmır evə, niyə qoymurlar? Mən yoldaşıma
yoldaşıma imkan versinler ki, zəng eləsin evinə. Həbsxanada... Mən onun səhhətini bilmək istəyirəm ki, necədir. Vaxtı, yəni görüşləriniz olur, saxlanma şəraiti, ümumiyyətlə necədir? Saxlanma şəraiti pis deyil, yalan deyə bilmərəm, incitmirlər. Amma müalicəsi getmir, iş orasındadır. Həkim analizdən cavabını verib, yoldaşım mənə verib. Hamısında elə-belə karandaşdan yazı pozmadı, cızmadı, gərək gətirərdim, yadımdan çıxdı. Yəni ki, güya təmizdir, hər bir şey tərtəmizdir yoldaşımda. Bəs niyə bu şikayətlənir? Abon problemini həll edin də, 10 il həbs vermişsiniz siz buna. Heç olmasa müalicəsini bunu düzgün aparın, bəsdirin də, belə olmaz axı. Və özünüzün, ailənizin sosial durumu hansıdır? Sosial durumumuzda sosial yardımı kəsiblər, uşağımın pensiyası da. Bir də qıraqdan, bıcaqdan kim kömək edir? Sosial yardımı da kəsiblər. Aydın. Sosial yardımı da kəsiblər, bəli. Nazirlikdə aldatdılar məni, malik atdı şəxs. Baxın, bir dənə maşınları siz çəkin. Bax, elə bil Aygün teröristdir də, gəldilər. Elə bil ki, mən teröristəm. Üç uşaq anası, mən teröristəm. Baxın, nə qədər polis tökdülər, budur, baxın. Salam deyirsiniz. Mən haqlıyam, gəlmişəm ki, yoldaşım acıq aksəs eləyir 4 gündür, düzdür, həbsxanada. Allah köməyə. Yəni evinə zəng eləmirik, ondan da əlavə bu adam ikindi müalicəsi gedir bu adamsa. Müalicətiniz varsa... Qəbula niyə gedirəm, al baxmırlar, valla baxmırlar burada. Baxma yeri küsədə olmayacaq ki, gəlin yaxınlaşın qəbul şöbəsinə. Bəs niyə, eləmirlər axı. Xanım, qəbul şöbəsinə yaxınlaşın. Qəbula keçin dəvə mən getdim, ərzə yazıldı. Heç bir xeyri yoxdur, heç bir xeyri. Dəfələrlə bura gəlir. Əsasi niyə pozulansın? Demirlər söz azadlığı var. Dəfələrlə gəlmişsiniz, biz sizi tanıyırıq. Hər dəfə də qəbula girmişsiniz. Kəsib qəbulda hansısa kameraya danışmaqla deyil. Qəbula heç nə danışmır. Niyə danışmıram ki? Ərzədə yazıb var. Qəbula girmirsiniz, daxil olmursunuz qəbula. Mən sizi dəfələrlə görmüşsünüz. Hayş edəm, keçin qəbula, qəbulda müraciətiniz deyil. Qeyd eləsinlər, araşdırsınlar, nəticəsinə bağlı sizə rəsmi məlumat versinlər. 2 ildir bunun müalicəsi getmirik. 2 ildir. Zəhmət olmasın, yolda jurnalist. Yeşilləşdirin. Hə, familiyası olur. Xahiş edirik, xanım. Pulu yemək deyil, yəni ki, o qədər məhbuslardan pullar yığırlar, inanın, o qədər pullar yığırlar, deyiləsi deyil. Keçək qarqabı. Başları qarşı pul yığmağa. Baxın da, məhbuslara. Mənim yoldaşım məhbusdur, dırnaq arası məhbusdur, indi bunlar elə deyirlər. Mənim yoldaşım haqqını istədiyinə görə. Zəhmət olmasa yaxınlaşın, dərdi bizimdir, kalas tapacaq. Ora yaxınlaşmağın xeyri yoxdur, mən gedirəm evimə, deyək ki, ora yaxınlaşanda nə həll edirlər ki. Siz də xanım, bizə qulaq asın, istimai qaydanı pozmaq olur. Pozmuram mən. Bura dövlət müəssisəsidir. Giriş çıxışın qarşısında dayanmışsınız, hələ şəkil məhdud. Mən qəbulda gözləyirlər də xanım. Qəbulda gözləyirlər. Gəlin, keçin, qəbul eləsinlər sizi, müraciətinizi bildirin, sonra da biz yola salaq sizi gedin. Asayişi pozmuruq biz. Bəs harada deyək, sözümüzü harada deyək? Qəbul şöbəsi var, da onun üçün. Elə deyirlər, qəbul şöbəsi. Baxmırlar axı orada. Yalandan orada aparırsınız, heç bir şey yoxdur. Yoldaşımın müalicəsini düzgün aparsın. Ədliyyə Nazirliyi, Fikrət Məmmədov. Düzgün aparırsın mənim yoldaşımın müalicəsi. Belə olmaz. 2 ildir. Hökumət şərriyib, sizlə məşğul olun. Müalicəsini düzgün aparın. Bu adamın ciddi problemi var. Valla, mən getdim, gördüm də. Yalandan deyil ki. Aygün xanımın qəbula getməməsi səbəbi... O getməmə səbəbi budur. 2 dəfə rəsmi ərizə yazıbdı. Ərizəsinə cavab verilmədiyinə görə və köməklik göstərilmədiyinə görə o... Ehbirə danışır ki, yəni ora inamı yoxdur da, yəni belə deyək. İndi bu qədər polisi niyə tökübdər? Belədir də, söz azadlığı yoxdur bu ölkədə. Ağzımı açırsan, yox. Mənim sosial yardımımı da kəsiblər. Köz yetmiş kim adı mənə sosial kəsmişdilər bizim aliyyə. Onun nazirlikdə o malik var. O bizim başımızı aldatdı. Malik Şərbətov. Hə, hə, o bizdə duran Malik Şərbətov. 272 manatımıza imtina verdirdi ki, verəcək. Amma mən bunu, haqqımı tələb eləyəcəm haqqına deyim, bunu bilsinlər. Mənim hər uşağıma 100 manat düşür. Bildiyim qədər, qanun, qaydanan o qədər düşür. Niyə vermirlər ki? Yaxşı deyə, yoldaşıma parı şəhəri salıblar həbsə. Erməniyə 10 sutka verirlər, amma... Törətmədiyi cinayətə görə mənə yoldaşıma 10 il həbs verirlər. Belə şey olur. Nə qədər olar? Qarşıda da gələn asayişi pozursuz. Mənə elə bir teröristə aid.
Buyurun. Hə, indi Aygünə trollar zəng vuracaq ki, yolunuzu açın. Səni gəlib evdə başını kəsəcək. Sən yora çıxırsan, nə bilim falan. Sizi təhdid edən dəstirində vallahi gülməlisiniz. Sizi təhdid edən şəxsin kimliyi məlum oldu mu? Siz Facebook-da paylaşdınız. Hə, güya ruhu xəstədir, bəli. Apardılar məni bölməyə, güya tapdılar. Dırnaq arası güya ki şey ruhu xəstədir o adam. Amma ruhu xəstə o öz qurmalardır. Ruh xəstə mənə elə mesajlar yaza bilməzdi. Biabırçılıq idi sadəcə. Yəni onu normal düşüncəli adam yazmışdı. Orada bir dənə hərfi səhvi yox idi. Yaxşı, o adam idisa, mənə birinci dəfə də yoldaşım təzə tutulanda da mənə zəng gəlirdi. Eyni adamın səsi idi. Nə oldu? Onda ruh xəstə olmadı, indi oldu. Yoldaşım təzə həbs olanda mən bu uşağın pensiyasını tələb edirdim aksiyana. Mənə onda da zəng gəldi. Bir oğlan idi. Dedi ki, sən İlham Əliyevin adını çəksən, sənin gəlib başını kəsəcək. Eyni adamın səsi idi. Müraciət. Mən bilirəm ki, ona göstərişlə, sifarişlə. Yəni hədə qorxu gəlməsinlər. Mənim yol, mən bura gəlmişəm ki, əsas mən ən əsası mənim yoldaşımın müalicəsidir. Çünki onun səhhəti mənim üçün çox narahatam onun səhhətinə görə. Həqiqətən onun səhhətində ciddi problemlər var. Özləri də yaxşı bilirlər. Amma gizlədirlər. Siz onunla görüşəndə... Valla, mənə kağızı verib yoldaşım analizin cavablarını. Orada cızma qaradı, karandaşla, yalanla. Götürmüsünüz? Onu mən gəlapar, həkimə göstərəcəm. Götürmüsünüz indi sana? Yox, götürməmişəm. Da bax, yadımdan çıxdı. Yəni orada güya ki yazılıb ki, hər bir şey normadadır. Normadadır, başınıza daş düşsün belə. Bəs ay həkim, başboş həkim. Niyə bu adam şikayətlənir də, niyə? Mən getdim gözümlə... Ədliyyə Nazirliyinin tibb baş idarəsinə müraciət etmisiniz mi? Orada... Ora, deyirsiniz, zəng eləmişdim ora. Nə xeyri var, nə xeyri var, yalandandır. Burada heç bir qurum işləmir. Heç bir qurum işləmir. Bir sözlə, aparıblar Aqil Ümmətovu orada öldürməyə valla. Uşaqlı istədiyinə görə aparıblar onu öldürməyə. Belə, müalicə eləmirlər ki, səhhəti lap daha da pis olsun, orada ölsün, sonra da deyəcəklər ki, hə, bax belədir. Mən İlham Əliyevdən uşaqlarımın bax haqqını istəyirəm. Qanunlu şəkildə mənim uşaqlarımın pensiyasını versinlər. Hər uşağına sosial düşür. Yoldaşımın da müalicəsini düzgün eləsinlər. Yəni mən axıra kimi tələb edəcəm. Qayıt edə bilərsiniz, siz gedə bilərsiniz. Terörist deyilsiniz. Dərdinizi deyin, sakit olmalı. Sizə kimi şey edəcəm. Gün Hümetova artık üçüncü defalardır ki Əliyyə Nazirliyinin şöbəsindədir, rəsmi ərzəyinə müraciət edibdir. Bu dəfə... Dayandırmam da. Bildirmə dayanır. Siz də düşürsünüz, sonra narahat olacaqsınız. Niyə düşdü? Çünki bu təxmin edir. Mən üzümü hansıra çevirdim, özüm bilirəm, narahat olmuşsunuz. Qəbula getdi. Ümid edək ki, qəbul nəticəsi olacaq. Təşəkkür edirəm izlədiyiniz üçün.